Hər bir şirkətin strateji məqsədini həyata keçirmək üçün onun güclü korporativ idarə etmə üslubu olmalıdır. Yalnız korporativ idarə etmə ilə təşkilat qarşısına qoyduğu məqsədlərə nail ola bilər. Korporativ idarə etmənin yaradılmasında əməkdaşların qoyulmuş tapşırıqlara, məqsədlərə qarşı komanda ruhunda birləşməsi vacib şərtdir. Son dövrlərdə birlik qurma, komanda qurma alışdırmaları, team building geniş yayılıb. Bəs komanda ruhunun formalaşmasında team buildinglərin rolu nədir? Bu təlimə nə üçün ehtiyac olur? Çünki bir görsən ki, hansı şirkətlər sadəcə insan yığımıdır, kadr yığımıdır. Amma heç bir halda bu komanda halına gəlib çıxa bilmir. Niyə görə? Çünki bərabər olaraq fəaliyyət göstərə bilmirlər. Eyni amaca xidmət elədiklərinin fərqinə vara bilmirlər. Bu səbəbdəndir ki, bu team building təlimlərinə və buna bir ehtiyac duyulur. Ümumiyyətlə, belə deyək, kütləni bir yerdə komanda halına gətirən məsələ nədir? Onların bir-biri ilə əlaqəli şəkildə fəaliyyət göstərməsidir. Bir-biri ilə o kommunikabiliniz deyirlər ruslar. Bu əlaqəlilik mütləq şəkildə vacibdir ki, kütlə bir komanda halına gəlib çıxa bilsin. Bilirsiniz, bunun sırf psixoloji izahını vermək istəsək, biz bilirik ki, insanda bir hisslər var, motivasiya var, insanda informasiyanın qəbul eləməsi və emal məsələsi var. Buna kognitiv proses, affekt mühiti, motivasiya mühiti və ilaxır deyilir. Və bu zaman insanda hansı bir aqressiyalar formalaşır, davranışlar tənzimləməlidir və s. və ilaxır. Bilirsiniz, bəzi təlimçilər misiniz deyirlər ki, sən hisslərini söndür, ancaq ağlıva qulaq as, ağlın nə deyirsə onun işdə. Bu mümkün deyil, nə qədər istəsək də, istəyərdik də, istənilərdi də kimsə tərəfindən, amma bu mümkün olan bir şeydir sadəcə olaraq. Demək ki, kamillik zirvəsi və team building-də bu komanda halına gətirmə məsələsi bu hisslərimizdən tutmuş, bizim informasiyanı qəbul edib, emal məsələsi, bizim intellektual mühitimiz hər bir yerdə, motivasiya mühitində bir vəhdət halını almalıdır ki, biz hər hansı bir kamillikdə, hər hansı bir komandadan danışaq. Yəni, komanda dediyimiz həm də bir başqa açıdan bir baxaq. Deyək ki, mən bir şirkət rəhbəriyəm və mənim bir vizyonum var, mən istəyirəm ki, onu gerçəkləşdirim və eyni anda bir neçə bir iş görməliyəm, amma ki, heç yol çatdıra bilmirəm. Onda mənim artıq ehtiyacım var ki, mənim vizyonumdakı, mənim ağlımdakı bu ideyaları layiqi şəkildə, mən istədiyim formada və profesional şəkildə kimsə icra eləsin, o zaman mən artıq komandaya ehtiyacım olur, kadrları yığıram və artıq başlayıram hansı bir fəaliyyət etməyəm. Anladım. Yəni müəyyən bir zamandan sonra, yəni bu müəyyən bir zamandan sonra hərəsi öz işini icra edəndən sonra artıq ümumi bir vizyonun icrasına gəlib çıxırıq ki, burada artıq birlik tələb olunur. O birlik də olmadığı təqdirdə nə qədər professional bir planlama da olsa da, nə qədər professional bir iş birliyi də desə, amma nəticəlilik olmur deyə böyük bir məsələ yaşayırıq. Məhz bu halın olmaması üçün team building mövzusu vacib şəkildə hər bir şirkət tərəfindən komandasına tədris olunmalıdır və yaxud da maddələnməlidir. 2015-ci ildən Azərbaycanda yaranan ilk subkulturalardan, alt kültürlərdən biri olan Çölçü Klubu, qurucusu Eltən Qədimbəylinin rəhbərliyi altında artıq tam bir sosial kluba dönüşüb. Çölçü Klubu çevrəsində doğanı sevən, elm, sənət və işgüzar insanları birləşdirərək Azərbaycanın az gedilən, az bilinən, lakin doğal gözəlliyi ilə hər kəsi özünə heyran edə biləcək yerlərə Çölçü axınları təşkil etməklə bərabər müxtəlif kempinglər və team buildinglər də təşkil edir. Çölçü klubunun təşkil etdiyi team buildinglərin ümumiyyətlə digər team buildinglərdən əsas fərqi ondadır ki, bizim bütün team buildinglərimiz təbiətlə bağlıdır və insanın həmçinin təkcə iş yoldaşları və komanda üzvləri ilə deyil, eyni zamanda təbiətlə də bir ünsiyyətə keçir, təbiətlə də müəyyən bir münasibətlər qurur, həm təbiəti öyrənir, həm də ki bir növ təbiəti kəşf etməyə başlayır ki, bu da onun sonradan qayıdıb da öz iş yerində daha rahat, daha sağlam işləməsi üçün əlavə bir motivasiya verir. Başarılı komandanın yaradılması və güclənməsi üçün Çölçü Klubu iş adamlarını team building alışdırmalarından faydalanmağa çağırır. Çölçü Klubunun təşkil etdiyi birlik qurma, team building alışdırmaları həm fiziki, həm də psixoloji hazırlıq tələblərini nəzərə alaraq aparılır. Alışdırmalar doğal doğa görüntülü bir yerdə, Çölçü obasında keçirilir. Alışdırmalara çöldə yerinə yetirilə biləcək fiziki alışdırmalar, meditasiyalar, zehni-psixoloji alışdırmalar daxildir.
Burada siz çöldə oynanılabiləcək müxtəlif gəlinəksəl oyunlarla tanış olub, birlik olaraq nə qədər başarılı ola biləcəyinizi, vəhşi təbiətdə sağ qalma bilgilərini öyrənməklə birliyinizə nə qədər güvənə biləcəyinizdən əmin olacaqsınız. Bir sözlə, team building üzrə alışdırmalar birliklərdə inam, etibar, çeviklik, uyğunlaşma, diqqət, təhlükəsizlik, qayğı, cəld davranma, idarə etmə və liderlik kimi dəyərləri inkişaf etdirmək məqsədi ilə işlənib hazırlanıb. Bu alışdırmalarda əldə olunan faydalarsa daha yaxşı münasibətlər, yüksək motivasiya, işdə yüksək səmərəlilik, komandanın gücünü dərk etmək, güclü komanda ruhunun formalaşmasıdır.